Salam, xoş gördük öz tarixini bilən, unutmayan və yaradan soyun soydaşları. Üçün bu dəfəki buraxılışında yenə Azərbaycanın ən qaranlıq dövrü olan repressiya dövründən və repressiya qurbanlarından danışacaq. Bu dəfəki repressiya qurbanı Salman Mümtazdır. Repressiya dövrü elə bir dövrdür ki, üstündən bir əsrə yaxın zaman keçməsinə baxmayaraq, hələ də araşdırılır, hələ də gizli məqamları axtarılır və hələ də bəzi məqamları gizli qalır. Həmin dövrdə elə hadisələr baş vermişdi ki, onların həqiqi mahiyyətini, eyni zamanda səbəblərini insan şüuru ya ümumiyyətlə qavraya bilmir, ya da ki, çox çətin qavrayır. O illərdə ən görkəmli ziyalıların, ən ağıllı mütəxəssislərin taleyi cəmi 15 dəqiqəlik bir zaman kəsində məhkəmə proseslərində həll edilir, verilən hökm əksər hallarda güllələnmə ilə nəticələnirdi. Sürgünlük nə qədər ağrılı, işgəncəli olsa da bu cəzaya məhkum edilənlər ölümün pəncəsindən qurtulduqlarına görə şükür eləyirdilər. Niyə? Təəssüf ki, bu sistemin ideoloqları bu cür suallara cavab verməkdən imtina eləyirdilər və əslində heç onların bu suala veriləcək bir cavabı da yox idi. Bu, sadəcə olaraq insanlığını itirmiş bir ovuc cəlladın fəaliyyət strategiyasının əsasını təşkil eləyirdi. Bu, milyonlarla sadə insanın qanı bahasına qurulmuş bir cəmiyyətin mövcudluğu üçün ağlasılmaz vəhşiliyin təcəssümü idi. Həmin vəhşiliyin dürüst adını vermək üçün hətta repressiya məfhumu belə bəs eləmirdi. Kütləvi cəza mənasını verən repressiya yalnız türk xalqları içərisində daha çox Azərbaycan xalqına zərər verdi və xeyli sayda Azərbaycan xalqının ziyalılarının ortadan qalxmasına imkanlar yaratdı və Azərbaycan xalqının milli ziyalılığı məhz bu 37-38-ci illər repressiyasında məhv edildi. Belə məhv olunan ziyalılar içərisində Salman Mümtaz da vardı. Bir alim, bir şair, bir tədqiqatçı düşünün ki, yaşadığı qısa ömrün bütün illərinə ancaq zəhmətlə xalqına xidmət amalı ilə keçir. Və belə alim düşünün ki, yaşadığı ömürdə yalnız xalqının milli sərvətini, onun dəyərlərini, onun ədəbiyyatını, mədəniyyətini, böyük sənətkarlarını, şairlərini hər zaman araşdırmağa, milli xəzinəmizi toplamağa, onları nəşr etdirməyə, qorumağa və gələcək nəsillərə saxlamağa həsr eləyibdir. Belə görkəmli şəxsiyyətlərimiz sırasında, əgər birinci növbədə biz mərhum Firidun bəy Köçərlinin adını çəkiriksə, ikinci sırada mütləq Salman Mümtazın adını çəkirik. Salman Mümtaz elə böyük sənətkar, elə böyük bir xadimdir ki, Azərbaycan ədəbiyyatına göstərdiyi xidməti yalnız böyük bir elmi tədqiqat qurumu ilə müqayisə eləmək mümkündür və bir elmi tədqiqat qurumunun görə biləcəyi bir işi tək başına Salman Mümtaz ən qısa müddətdə öz ömrü ona Allahın verdiyi bir həyat daxilində görməyə müvəffəq ola bilmişdir. Bu mənada Salman Mümtazı Azərbaycan xalqı hər zaman minnət yükünlə xatırlamaqdadır. Azərbaycan ədəbiyyatı tarixində ədəbiyyatşünas, folklor toplayıcısı kimi tanınmış Salman Mümtazın başına nə oyunlar gələcəyi hələ heç kəsi məlum deyildi. Onun repressiya qurbanı olmamışdan əvvəlki həyatına, gördüyü işlərə nəzər salsaq görərik ki, o, Şəkidə Məmməd Əmin kişinin evində dünyaya göz açan, atasını çox erkən itirən, sadə, ibtidai təhsil alıb, özün məktəbə çevrilən sadə insan idi. Salman Mümtaz 1884-cü ilin mayın 20-sində bizim indiki Şəkidə, Nuxa şəhərində doğulmuşdu, Gəncəli məhəlləsində. Amma həyat yolu elə gətirmişdi ki, onun atası Məhəmməd Əmin o zaman Məşəddən qayıdarkən yolu Aşqabaddan keçir və Aşqabadda torpaq ucuz olduğu üçün oradan özü üçün xeyli torpaq sahəsi alır. Amma həyat tali onun üzündə gülmür, həmin illərdə dünyasını dəyişir və anası, Salman Mümtazın anası Məşədi Zəhrə xanım Mirzə Fətəli Axundzadənin qohumlarından idi. Çox onun haqqında belə bəhs eləyirlər ki, çox ağıllı, dünya görüşlü, uzaq görən bir qadın idi. Məşədi Zəhrə xanım o qədər övladları haqqında uzaq görən düşüncələrə sahib idi ki, bütün sərvətini qızıla çevirib, hətta iri bir sandıq alaraq o qızılları orada qoruyub saxlamışdı ki, gələcəkdə övladları haqqında onların həyatına kömək elə biləcək bir sərvət toplansın. Salman Mümtaz Aşqabadda böyüyür, Aşqabadda tərbiyə alır. Haqqında bəhs eləyən mənbələr göstərir ki, cəmi 3 ay müddətində Molla
xana təhsili görməsinə baxmayaraq, Salman Mümtaz o qədər istedadlı, o qədər yaddaşlı, o qədər əzimkar və zəhmətkeş bir adam idi ki, öz üzərində çalışmaqla 4 dil öyrənməyə müvəffəq ola bildi. Şərq dillərini öyrəndi və şərq dillərini öyrənməklə bütün şərq ədəbiyyatını dərindən mənimsədi. Azərbaycan xalqının klassik ədəbiyyatını orijinaldan oxumağa müvəffəq ola bildi. Eyni zamanda urdu dilini bilirdi, rus dilini bilməyi ona çox böyük uğur qazandırmışdı və rus dili vasitəsilə o Azərbaycan xalqının milli sərvətini bu dilə tərcümə vasitəsilə başqa dillərə çatdırmağa, başqa xalqlara çatdırmağa müvəffəq ola bilirdi. Eyni zamanda rus ədəbiyyatı, rus dili vasitəsilə də dünya xalqlarının ədəbiyyatına, mədəniyyətinə sahib ola bilirdi və bu mənada Salman Mümtaz çox görkəmli bir şəxsiyyət olaraq Azərbaycan ədəbiyyatı və mədəniyyəti tarixində yetişən bir zirvəyə çevrildi və elə ağır, elə sanmalı bir alim kimi yetişdi ki, onun göstərdiyi xidmətləri bu gün çox minnətdarlıq yükü ilə xatırlamaqla bərabər, həm də çox uzun bir zaman ərzində onun göstərdiyi xidmətləri sadalamağa ehtiyac yaranır. Fitri istedad, ədəbiyyata hədsiz marağı, cüzi hafizə sahibi olan Mümtazı həm ərəb, fars və urdu dillərini öyrənməyə təşviq eləmişdi. Məhz bunun nəticəsi idi ki, o, dünya ədəbiyyatı klassiklərinin əsərlərinə və zəngin folklorumuzun toplanmasında xüsusi xidmətlər göstərmişdi. Salman Mümtazın ərsəyə gətirdiyi əsərin özünə məxsusluğu oradaydı ki, o daha çox türk dilində yazıb yaradan sənətkarların həyatı, yaradıcılığı və yaradıcılığından olan örnəklərə əhəmiyyət verirdi. Və bu mənada türk dilli olmaq etibarı ilə Salman Mümtazın yaradıcılığı tədqiqatları tamamilə özünə məxsusudur, orijinal idi və fərqli idi. Mümtaz ticarətdə əldə etdiyi qazancı yalnız nadir kitablara, qədim əlyazmalara sərf eləyirdi. Bunun nəticəsi idi ki, Salman Mümtaz xalqımızın nadir incilərini itib batmaqdan, məhv olmaqdan xilas etmək üçün nəinki Azərbaycan ədəbiyyatını, hətta qonşu ölkələri dolaşır, oba-oba, ev-ev gəzərək əlyazmaların sorağına düşür və əldə eləyirdi. Salman Mümtaz aldığı təhsil nəticəsində Azərbaycan xalqının qeyd elədiyimiz kimi söz xəzinəsi toplan dahilərdən birinə çevrildi. O, Azərbaycan ədəbiyyatını ümumən iki qrupa bölürdü. Onun birincisini xas ədəbiyyat adlandırırdı ki, bu ədəbiyyatda klassik söz sənətkarlarının yaradıcılığını ümumiləşdirirdi. İkinci tərəfdən şifahi xalq ədəbiyyatı seçirdi və şifahi xalq ədəbiyyatı toplayıcılarından biri kimi onun yeri müstəsna idi. Təkcə qeyd eləməyə ehtiyac var ki, 4 dil bilən Salman Mümtaz özünün əziyyəti, zəhməti bahasına, zəhmətkeşliyi və xalqına bəslədiyi məhəbbət bahasına, özünün qorunub saxlanan sərvətini məhz bu yolda xərcləməklə, anasının, atasının ona sərvət qoyduğu o iri sandıqdakı qızılları məhz bu qaynaqları əldə eləməyə sərf eləməklə çox zəngin bir xəzinə, söz xəzinəsi toplamışdı. Hətta onun haqqında haqlı olaraq bəhs eləyirlər. Xüsusilə də Ədalət Tahirzadə onun haqqında yazır ki, Azərbaycan ədəbiyyatının söz xəzinəsini toplayıcılar sırasında onun yeri müstəsna idi. Hətta çox iri kitabxanaları olmuş ayrı-ayrı şəxsiyyətlərlə müqayisədə Salman Mümtaz tamamilə fərqli idi və özünə məxsusudur. Həm də ona görə ki, Salman Mümtazı digər toplayıcılardan fərqləndirən əsas başlıca amil onun məhz türk dilli və türk dilində yazan sənətkarlarımızın yaradıcılığını dərindən bələd olması və onların əsərlərini orijinaldan toplayıb ortaya çıxarması idi. Təkcə bunları qeyd eləməyə ehtiyac var ki, Salman Mümtaz məhz o topladığı sərvəti xalqının söz sərvətinə, o cümlədən dahi Füzulimizin türk dilində divanının ilk nüsxəsinin, özdə ən mükəmməl nüsxəsinin əldə olunmasına, kitab-ı Dədə Qorqud dastanının hər iki nüsxəsinin orijinalının əldə olunmasına, Şah İsmail Xətainin nəsihətnamə və dəhnamə əsərlərinin orijinal nüsxəsinin əldə olunmasına və daha nə qədər belə əsərlərin, orijinal nüsxələrin, orijinal nümunələrin qaynaqlarının ortaya çıxarılmasına və əldə olunmasına vəsilə olmuşdu. Heç kəsdən təmanna ummadan, səfərlərdə öz xərci ilə əldə etdiyi, dişi ilə, dırnağı ilə topladığı, sıçanlar və kəsəyənlərin boğazından qopardığı, qoca kişilərin və qadınların hafizələrindən mənimsədiyi bu qiymətli xəzinənin aqibəti necə oldu? Salman Mümtaz elə bir sərvət topladı ki, bu sərvət Azərbaycan xalqının 1200 ildən artıq bir dönəminin sərvətini təşkil edirdi. Və əlbəttə ki, Salman Mümtaz dövrünün böyük alimləri ilə bircə Azərbaycan klassik ədəbiyyatının, Azərbaycan folklorunun toplanıb ərsə gəlməsində, nəşrində, tədqiqində, təhlilində və təbliğində çox mühim xidmətlər görmüşdü və bu əsərlərin bir qismi başqa müəlliflərin adı ilə çap olunsa da,
yenə də Azərbaycan xalqını milli sərvətinə çevirməyə nail olmuş. Amma acı verici olan odur ki, çoxsaylı əsərləri məhz NKVD divarları arasında, o dəniz kənarı adlanan binanın otaqları arasında məhv olunaraq sıradan çıxarılmışdır. Fitri istedadı, güclü hafizəyə, zəngin kitabxanaya malik olan, yorulmadan tədqiqat aparan və elmə məlum olmayan qiymətli əlyazmaları üzə çıxaran Salma Mümtaza qarşı qələm sahibləri arasında qısqanclıq hökm sürürdü. Qısa müddət ərzində çox böyük xidmətlər görmüş Salma Mümtazın 37-ci ildə repressiya uğranması məsələsi ortaya çıxmışdır. Səbəb nə idi? Səbəb bundaydı ki, Salman Mümtaz 1918-20-ci illərdə məlum olduğu kimi Azərbaycan Xalq Cümhuriyyəti dönəmində erməni bolşevik vandallarının, teröristlərin törətdiyi hadisələrin cavabını vermək məqsədi ilə qardaş Azərbaycana köməyə gələn Nurul Paşa və Ənvər Paşaya əsərlər həsr eləmişdi. Sevinir cümlə milal bayu gədavi qəsəbə. Ruhi təhici üçün nitqilər iradə olunur. Qarışıb bir-birinə fəhlə ziyalı tələbə, şarlığından bütün əl gönçə kimi xəndə edir. Protestlər edilir cümlə edilmiş təbə. Bəli, bu şeirdən sonra Salman Mümtazın başına nə oyunlar gələcəyi hələ heç kəsə məlum deyildi. Onun hər bir tapıntısına və tədqiqinə ağız büzənlər, yazılarının çapına mani olmağa çalışan qüvvələr Salman Mümtazın əsərlərinin ışıq üzü görməsinə çin səddi çəkmək üçün elə bir yarışa girmişdilər. Salman Mümtaza qarşı hücumlar 30-cu ilin ikinci yarısından daha da kəskin vüsət almağa başlayır. Vəziyyəti qabaqcadan dərk eləyən Mümtaz 1935-ci ildə Mir Cəfər Bağırova məktub yazmağı qərar alır. Məktubda yaşının 52-yə çatmasından və bu vaxta qədər yaddan çıxdığını qeyd eləyir. Alim hesabat yolunu məktubunda göstərir ki, onun 30 illik yaradıcılıq dövründə Azərbaycan klassiklərinin əsərlərini toplayıb kitabça halına çap etdirmişdir. 23 ilə yaxın bir müddətdə 20-dən çox əsər ərsəyə gətirmişdi və hər bir əsər ayrı-ayrı adda idi və ayrı-ayrı sənətkarın, ayrı-ayrı mövzunun, ayrı-ayrı problemin məsələsini özündə ehtiva eləyirdi. Və qısa müddət ərzində onlarla kitab çap eləmək, onlarla, yüzlərlə sənətkarlarımızın haqqında o çerk ortaya qoymaq, onlar haqqında ciddi tədqiqat əsəri yazmaq, onların şeirlərini ortaya çıxarmaq, onların orijinal mənbələrini əldə eləmək və onlar haqqında elmi tədqiqat işini hazırlayıb ortaya qoymaq Salman Mümtazın çox misilsiz xidmətləri sırasındaydı. Və qeyd eləyək ki, 1913-cü ildə ilk çap olunan kitabından Seyid Əhməd Hatif İsfəhaninin Tərci bəndə və Tərcümə halı adlı kitabından başlayaraq o qədər kitablar ərsəyə gətirdi ki, bu kitabların hər biri bu gün Azərbaycan ədəbiyyatı üçün, Azərbaycan mədəniyyəti üçün misilsiz mənbə rolunu oynamaqdadır. Nişat Şirvani, Ağa Məsih Şirvani, Gövsü Təbrizi, Molla Vəli Vidadi, Molla Pənə Faqir, Seyid İmadəddin Nəsimi, Qasım bəy Zakir, el şairləri, Aşıq Abdullah, Sarı Aşıq və onun şeirləri və çoxsaylı belə kitabların adını çəkmək olar ki, hər biri ayrı-ayrı adda, ayrı-ayrı mövzuda, ayrı-ayrı problemdə Salman Mümtazın məhz ərsə gətirdiyi bir əsər olaraq ortaya çıxmışdır və hər biri də özünün orijinallığı, yeniliyi, özünün zənginliyi ilə fərqlənməkdə idi. Hətta Seyid İmadəddin Nəsimi haqqında ilk ən sanballı məlumat verən alim məhz Salman Mümtaz idi ki, Seyid İmadəddin Nəsiminin məhz Şamaxıda doğulması, onun böyük Şahxəndan adlı böyük qardaşının olması, Şamaxıda Şahxəndan adında qəbristanlığın olması kimi məlumatları məhz Salman Mümtaz vermişdi. Və Salman Mümtazın Seyid İmadəddin Nəsimiyə həsr olunan məqaləsi sonradan genişləndirilərək iri bir monoqrafiya səviyyəsində çatdırılmışdı və 1926-cı ildə Bakıda birinci türkoloji qurultuya keçiriləndə başqa yerlərdən gələn çox hörmətli alimlərə qarşısında məhz belə bir tövbə ilə çıxış eləməyə çox böyük minnətdarlıq doğurmuşdu. Hətta ən görkəmli alimlər onun bu xidmətini yüksək qiymətləndirmişlər və tədqiqatının səviyyəsinə görə ona heyranlıq göstərmişdilər. Və Salman Mümtaz məhz belə alimlərdən, belə zəkalı insanlardan ki, o məhz orijinal mövzulara baş vurur və
və yalnız orijinaldan təhlillər aparır, özünə məxsus əsərlər ortaya qoyur. Doğrudur, Azərbaycan ədəbiyyatı tarixinin mənbələri sırasında çox sayılı cünklərdən, risalələrdən bəhs eləmək mümkündür, amma belə cünklərin və risalələrin içərisində məhz qeyd elədiyimiz kimi Salman Mümtazın ərsəyə gətirdiyi əsərin özünə məxsusluğu oradaydı ki, o daha çox türk dilində yazıb yaradan sənətkarların həyatı, yaradıcılığı və yaradıcılığından olan örnəklərə əhəmiyyət verirdi. Və bu mənada türk dilli olmaq etibarı ilə Salman Mümtazın yaradıcılığı tədqiqatları tamamilə özünə məxsusudur, orijinal idi və fərqli idi. Qeyd etmədiyimiz neçə-neçə əsərin toplanmasında müstəsna rolu olan Salman Mümtaza qarşı bütün dairələrdə yüksək münasibət bəslənirdi. Salman Mümtazın DTK-nın arxivində saxlanan şəxsi qovluğundakı ittihamların hardan bəhrələndiyi artıq bu çıxışlardan bəlli olur. Çünki DTK-nın müstəntiqləri tərəfindən Salman Mümtaza verilən suallar, ittihamlar tanış akkodlar idi. Bütün bu çox sayılı xidmətlərin qarşılığında 1937-ci ildə Salman Mümtaz da repressiyaya məruz qalır. İyun ayının 10-da Salman Mümtazı Yazıçılar Birliyindən azad edildi. 2 günündən sonra Salman Mümtaz daha başqa bir cəzaya layiq bilinir. Xüsusilə də Pantürküs adı ilə cəzalandırılır, Pantürküs adı verilir. Ayın 19-unda isə işdən azad olunur. Oktyabr ayının 9-unda Salman Mümtaz bilavasitə həbs edilir və Salman Mümtaz haqqında istintaq aparılır. Və Salman Mümtaz haqqında mənbələrin göstərdiyi fikirləri məxsus olaraq qeyd eləmək lazımdır ki, Salman Mümtaz tamamilə fərqliliyini burada da göstərdi ki, Salman Mümtaz haqqında hazırlanmış məlum pan-türküist, pan-islamist, əks-inqilabi fəaliyyət kimin damğaların heç birini qəbul eləmədi. Nə qədər əzaba, əziyyətə, nə qədər müxtəlif istintaq davranışlarına məruz qalsa da Salman Mümtaz bunların heç birini qəbul eləmədi və Salman Mümtaz hətta başqaları haqqında deyilməsi tələb olunan fikirləri də razılaşmadı və onların heç birini etiraf eləmədi. Buna baxmayaraq, bütün əziyyətlərə baxmayaraq Salman Mümtaz elə bir qeyrət göstərdi ki, Salman Mümtazı bu adların heç biri ilə ittiham eləmək mümkün olmadı. Amma Salman Mümtaz 10 il müddətinə həbs olundu və Arlov vilayətinə göndərildi və taliyə baxın ki, Erməni-Rus birliyinin teroristlərinin həbs elədiyi Salman Mümtaz 1941-ci ildə Alman faşistlərinin əsgərləri tərəfindən başqa dustaqlarla birlikdə Arlov meşəsində güllələndi. Əks-inqilabçı, millətçi mövqeydə durmağınız var idi, nə deyə bilərsiniz? Bu işlərlə məşğul olmuşam, nə də bir şey deyə bilərəm. Mən tamam başqa bir işlə məşğul olmuşam. Millətin mənəviyyatının, ədəbiyyatının inqilabçısı olmuşam. Bir də ki, mən millətçi deyil, millətini sevən olmuşam. Millətin mövqeyində dayanmağımsa mənə böyük şərəf verib. Amma belə bir şərəfin, belə amansız sorğu-sualdan keçəcəyini bir neçə gün əvvəl təxmin eləmişəm. Siz sualdan yayınmışsınız. Düzgün cavab vermirsiniz. Əsla. Məni sizin suallarınızdan yayındıran onun cavabları haqqında heç bir təsəvvürümün olmamasıdır. Mən ədəbi fəaliyyətlə məşğul olmuşam. Siyasi fəaliyyətlə yox. Sadəcə görünür mənim işim, ziyalılığım, millətimi sevməyim, ona sadiq olmağım sizin tələblərinizlə uyğun gəlmir. Deməli, xalqım üçün nəsə yaxşı bir şey eləmişəm. Əks təqdirdə bekar, vəçsiz adamın burada nə işi ola bilər? Siz bu sualları istədiyiniz şəkildə cavablandırırsınız. Yadda saxlayın, nə bu cavablarınız, nə türk başalarınıza yazdığınız şeirlər sizə əsla kömək eləməyəcək. Yaxşısı budur, haqqınızda qaldırılan bu ittihamları qəbul eləyin və təsdiq eləyin. Yaxşı, bəs deyin görək, millətçi Koroğlu dastanını təbliğ eləməkdə məqsədiniz nə olur? Əvvəla bu dastan millətçiliyi təbliğ eləmir. İkincisi də, bu dastanı
bu dastanın boylarını olduğu kimi xalqa çatdırmaq istəmişəm. Xalq ədəbiyyatının bir nümunəsi kimi. Sizin məqsədiniz bu dastanın üzərində işləməklə xalqı SSR-dən ayırmaq, onları milli azadlıq hərəkatına səsləməkdən ibarət olub. Mən bir daha əlavə eləmək istəyirəm ki, bu dastanın üzərində işləyərkən heç bir əks fikirlər düşünməmişəm. Bu dastan xalqımızın qəhrəmanlığını əks etdirən bir nümunədir. Burada yalnız yadelli işğalçılara qarşı mübarizədən bəhs olunur. Əbəs yerə heç bir millət təhqir olunmur. Yaxşı, tərcümə halınızı danışın. Sənədlərdən aydın olur ki, Mümtazı həbs eləmək üçün uzun müddət hazırlıq işləri gedib. İlk növbədə onun üzvü olduğu Yazılar İttifaqından şairə qarşı xüsusi öyrədilmiş adamlar hazırlanırdı. Bu yığıncaqda qara siyahıya düşən hər kəsə qarşı millətçi, pan-türkist, əks-inqilabçı, müsavatçı və s. adlarda damğalar vurulurdu. DTK-nın müstəntiqləri isə soyuq divarlar arasında inləyən ədəbiyyat xadimlərinin istəyi ilə həmin şəxslərə qarşı qanedici cavablar alırdılar. Alimin həbsindən sonra isə uzun illərlə yığıb əldə elədiyi 5-6 minə qədər zəngin kitabxanası müsadirə olunur və məhv edilir. Həmin qiymətli kitablar arasında nadir nüxsəli əsərlər də var idi. Salman Mümtazın ömrünün belə bitməyi çox təəssüf və kədər doğursa da, bir məsələni də qeyd eləmək ehtiyac var ki, Salman Mümtazın əsərləri, yaradıcılığı, xidmətləri hər zaman buna bir əbədi heykəl qoyubdur. 162 saylı Salman Mümtazın işi bu gün Məhəmməd Füzuli adına yazmaların üstündə qorunub saxlanmaqdadır. Bu işin içərisində nələr var? Əlbəttə, ən qədim dövrlərdən Xaqani Şirvanidən başlamış nə qədər çoxsaylı klassik Azərbaycan ədəbiyyatının araşdırmaları haqqında tədqiqatları vardırsa, NKVD bu zəngin xəzinəni oktyabr ayında Salman Mümtazı həbs eləyərkən, həmin xəzinənin hər birini Salman Mümtazın özünə daşıtdıraraq maşınlara mindirib aparmışdılar. Və çox acınacaqlı, acı verici məsələ ondan ibarət idi ki, bu qədər zəngin xəzinənin sərf olunaraq toplandığı, 10 illər boyunca toplanıb ərsiyə gətirilən bu zəngin kitabxana Salman Mümtazın dişi ilə, dırnağı ilə topladığı bu zəngin məxəz məhz NKVD məmurları tərəfindən məhv edilmişdi. Çoxsaylı belə əlyazmaların, qiymətli mənbələrin, qaynaqların məhv olması əlbəttə ki, bizim hər birimiz üçün acı verici idi. Və Salman Mümtazın həmin 162 saylı şəxsi işində çox az saylı onun gördüyü əsərlər qalmaqdadır. Və bu əsərlər sırasında bu gündə stol üstü qaynaqlar rolunu oynayan əsərlərimiz dayanmaqdadır. Sonda qeyd edeyim ki, 4 noyabr 1964-cü ildə Respublikanın tanınmış ziyalıları, elm xadimləri, Salman Mümtazı tanıyanlar, onun kitabxanasına yaxından bələd olanlar və qızı Şəhlə xanımın uzun müddətli müraciətindən sonra alimin ailəsinə 61 manat 60 qəpik zərər dəydiyi müəyyən edilir. Qeyd edək ki, kitablarının siyahısı yalnız onu tanıyanların hafizəsinə əsasən tərtib edilərək komissiyaya təqdim edilmişdi. Salman Mümtazın kitabxanasında elə qədim və qiymətə gəlməyən əlyazmaları olub ki, 61 manat 60 qəpik onu ödəmək iqtidarında deyildi. Salman Mümtaz haqqında bəhs edərkən mütləq qeyd eləmək lazımdır ki, Salman Mümtazı bizə doğmalaşdıran əgər bir tərəfdən onun göstərdiyi misilsiz xidmətlər, Azərbaycan ədəbiyyatının toplanması işindəki misilsiz zəhmətkeşliyi idisə, digər tərəfdən bu nakam taleli insanın repressiya qurbanı olmasındaydı. Belə, dəyərli tamaşaçılarımız üçün bu dəfəki buraxılışında dəyərli alim, qiymətli folklorşünas olan Salman Mümtazın repressiya qurbanı olmasından və repressiyadan sonraki həyatından bəhs elədik. Üçün növbəti buraxılışlarında görüşmək ümidi ilə.